Yevlaxda yeni doğulan körpə ölüb. Qalan Yusun yerli bürosu xəbər verir ki, hadisə Yevlax Mərkəz rayon xəstəxanasının doğum şöbəsində qeydə alınıb. Rayon sakini Fəridə Xəlilova dekabrın 15-ci saat 23 radələrində bətin daxili hipoksiya əlamətləri olan qız uşağı dünyaya gətirib. Lakin göstərilən tibbi yardımlara baxmayaraq körpə gecə saatlarında dünyasını dəyişib. Faktla bağlı Yevlax rayon prokurorluğunda araşdırma aparılır.